çıkardım. Ağırlığı 13.71 tondur. Şose yolda sürəti 75 km saatda. Uzunluğu 7.35 metrdir. Eni 2.45 metrdir. Hündürlüyü 3.9 metrdir. Eşbaz 3. Mərminin başlanış sürəti saniyədə 2 mərmi atar fəaliyyətinə malikdir. Cəfər Ağa məscidi. Bu məscid Şuşa şəhərinin Qapan meydanında yerləşən Cümə məscididir. 1824-1825-ci illərdə tikilmişdir. Cövhər Ağa məscidi aşağı Cövhər Ağa və kiçik Cövhər Ağa məscidi ilə də tanınır. Bu məscidin memarı Kərbəlayı Səfihan Qarabağlı olmuşdur. Kərbəlayı Səfihan Qarabağlı bu məscidi Arran memarı üsulu ilə tikmişdir. 2001-ci ildə UNESCO-nun ehtiyat siyahısına dahil edilmişdir. Çapılar qalası və ya Tərnəgül qalası. Çapılar qalası Qarabağ xanı Pənahəli xan tərəfindən 1751 və 1752-ci illərdə icra edilmişdir. Memarlıq abidənin tikinti işləri Ağdamın Çapılar kəndində başlamışdır. Ehtimalca Şah bulağının ardında burada yerləşən Gürsulu bulağında, yəni Şah bulağından götürülmüşdür. Çapılar qalası Qarabağ xanlığının ərazisində icra edilən 2-ci qalada. Müdafiə tipli tikili olan qala müəyyən dövr ərzində yaşayış yeri kimi istifadə olunmuşdur. Elmə ədəbiyyatı Şah bulaq qalası qəsr ilə tanınan bu abinin əsrəti isə iri qəsr kompleksinin iç qalaşı olmuşdur. Şuşa qalası. Şuşa qalası Şuşa şəhərinin tarixi mərkəzini əhatə edən qala divarları. 1752-1757-ci ildə salınmış qala şəhər Pənahəli xanın şərəfinə Pənahabad qalası adlandırılmışdı. Sonrakı dövrdə şəhər sadəcə qala adlandırılmışdı. Bir müddət sonra xalq qalan Şuşa qalası, daha sonralar isə sadəcə Şuşa adlandırılmışdı. Şuşa adı Şuşutlu Şuşa zirvə kimi tərcümə olunur. Şair və Qarabağ xanının vəziri Molla Pənah Vaqif Şuşa qalasının inşasını şəxsən rəhbərliyi və nəzarət etmişdir. Şuşa dağlarında xarı bülbül adından qeyri-adi gücü geçir. Gülə bu adı bülbülə bənzədiyinə görə verilir. Xar sözü isə tikan mənasını verir, yəni tikanlı bülbül. Xarı bülbülün digər adı Qafqaz qaş səhəbidir. Dünyanın heç bir yerində rast gəlinməyən xarı bülbül təbiətin ən böyük möcüzələrindən biridir. Azərbaycan Qarabağ bölgəsində yaşayan əhali bu gülə hər zaman xoş münasibət bəslərir. Xarı bülbül Şuşanın və ümumilikdə Qarabağın rəmzinə çevrilmişdir. Xarı bülbülün təsvirinə Azərbaycan xalq təsvirində də rast gəlmək mümkündür. Xarı bülbül xalq təbabətində müxtəlif xəstəliklərin müalicəsində də geniş istifadə edilmişdir. İndi Qarabağımız kimi xarı bülbülümüz də azaddır. Azıq mağarası. Qarabağın Qızılvənd rayonunun Azıq Rəsavakəsi kəndləri arasında Füzuli şəhərində 14 km şimal-qərbdə dəniz səviyyəsindən 200 metr hündürlükdə yerləşən mağara kompleksidir.
Azın mağarasının sahəsi 800 kvadrat kilometrdir. Bu mağarada uzunluğu 600 metrə qədər uzanan 8 dəhlizi vardır. Dəhlizlərin bəzilərinin hündürlüyü 20-25 metrə qədərdir. Mağarada taş dövrü insanların yaşayış yeri kimi məşhurdur. Mağara 1963-cü ildə Məmmədəli Hüseynovun rəhbərliyi ilə Azərbaycan Milli Elmlər Akademiyasının Qazaq Arxeoloji Ekspedisiyası tərəfindən aşkar olunmuşdur. 1968-ci ildə Azı mağarasında aparılan arxeoloji qazıntılar zamanı bir neçə taş namlafı ilə birlikdə ibtidai insana aid 18-22 yaşlı qadın Aksanə Sümüyü aşkar olunmuşdur. Məktəbimizin, bəli, məktəbimizin adındaşı şəhid Fəxrəddin Xanzadə. Rəhimov Coşqun Hakimoğlu, Musa Yüksək şəhidləri. Anar Məhlubu, bu uşaqlar hazırlayıblar, bunu məktəb üçün əlişidir. Xudafərin körpüləri Azərbaycanı və İranı birləşdirən Azərbaycanın Cəbrayıl rayonu ilə İranın Xudafərin şəhristanı arasında yerləşən Araz çayının üzərində salınmış iki körpü. Xudafərin körpüsü 1027-ci ildə Şəddadə hökmdarı Fəzl İbn Məhəmməd tərəfindən inşa olunub. Təbii qayalar üzərində inşa olunan bu körpü dövrümüzə qədər gəlib çatıb. Şimali Azərbaycanla Cənubi Azərbaycanın orta əsr şəhərlərini birləşdirən, arasında olan karvan yolunun üzərində inşa olunmuş bu körpü Araz çayının ən dağ qayalıqları ilə əhatə olunan hissəsindədir. 11 aşırımlı və 15 aşırımlı körpüdür. Ağdam məsciyi. Ağdam şəhərindəki Cümə məsciyi Kərbəlayı Səfəvi xan tərəfindən 1868-1870-ci ildə tikilmişdir. Bu məscid Ağdamın mühüm ticarət mərkəzinə çevrildiyi zaman Ağdam şəhərində Qarabağın özünə məxsus dini memarlıq abilərindən biri otmuşdur. 23 iyun 1993-cü ildə Ağdam işğal olunduqdan sonra Ağdam məscidi dağıdılmışdır. 20 noyabr 2020-ci ildə isə Ağdam işğaldan azad olundu. Hal-hazırda Ağdam məscidinin qalıqları Ağdam rayonunda mövcuddur. Füzuli şəhər sakini olan Muradov Ağazlar oğluyam. Mənim salam əzim, müəllimlər və şagirdlər. Bugün mənim sevincimi iki qat artıqdır. Mən qaçqın deyiləm. Mənim atababa yurdum olan Füzuli işğaldan azaddır. Buna görə prezidentimizə və yönümüz ordumuza təşəkkür edirəm. Zəfər sərgisində həsr olunmuş tədbiri açıq elan edirəm. Thank you.
Şərəf və yazının tarixin canlı şahidləriyik. Bundan daha gözəl bir his, bundan daha gözəl bir duyğu ola bilməz. Qürurumuzu dirçəldən, vətənimizi bütövləşdirən, sevindisimizi bizə qaytaran və ağlımızın ləkəsini silən Ali Baş Komandanımızın və müzəffər ordumuza öz təşəkkürümüzü bildirdik. Bu yolda canından keçmiş şəhidlərimizin ruhu qarşısında baş əyirik. Gəl onları bir dəqiqəlik sükutla yad edək. Allah şəhidlərimizə rəhmət eləsin. Biz hamımız Türk dünyası olaraq bu 44 günlük müharibə ərzində dəmir yumruq kimi birləşib bir-birimizə mənəvi dəstək olduq. Və düşmən anladı ki, bir bütün olan xalqı dağıtmaq, məhv etmək heç də asan məsələ deyil. Ax Azərbaycan xalqı məğlub edilməz xalqdır. İndi isə gəlin tariximizə nəzər salaq və sözü Maya xanıma verək. Hörmətli müəllimlər, əziz qonaqlar və şagirdlər, sizi vətən müharibəsinə və Qarabağ tarixinə həsr olunan sərgi yığıncağında salamlayıram. Çıxışımın əvvəlində bu sərginin təşkil olunmasında əmək keçən insanlara, şagirdlərə, direktor müavini Aytən Əliyeva, Kərimov Eldəniz, Azərbaycan dil müəlliməsi Rızayeva Günaya və texnologiya müəlliməsi Məmmədova Şahnisəyə dərin təşəkkürümü bildirirəm. Belə toplantıların əhəmiyyəti, xeyri çox olur. Belə ki, buradan şagirdlərimiz çox şey öyrənirlər. Əziz şagirdlər, Azərbaycan öz tarixinin qədimliyinə görə Qafqazda birinci, dünyada üçüncü yeri tutur. Bu, fəxr olunası bir həqiqətdir. Qarabağımızı Xocavənd rayonunun Tux kəndində yerləşən Azıq mağarasından tapılan çənə sümüyü 400 min il yaşa malikdir. Bu çənə sümüyünü tarixçi alim Məmmədəli Hüseynov tərəfindən 1968-ci ildə tapılmışdır. Deməli, Azərbaycanda ilk sivilizasiya, ilk insan məskəni Qarabağa düşür və Qarabağ ölkəmizin ən qədim bölgələrindən biri hesab olunur. Hörmətli toplantı iştirakçıları, bizim çox zəngin tariximiz var. Dünyada tək-tək ölkələrdə bizim qədər qədim dövlətləri, görkəmli şəxsiyyətlər var. Təkcə qonşularla müqayisədə görürük ki, bir çoxlu dövlətlər yarada bilmişik. Bunlara misal olaraq Manna, Albaniya, Şirvanşahlar, Şəddadi, Rəvvadi əşarları göstərə bilərik. Tanrı bizə hər şey verib. Dəyərlər, mədəniyyət, tarix, sərvət və s. Heç bir dövlətin adında od və can sözü yoxdur. Amma təəssüflər olsun ki, bu zənginlik və sərvətimizin çoxluğu həmişə bizim düşmənlərimizin sayını çoxaldı. Tariximizdən görürük ki, Azərbaycanımızın paxıllığını çəkən, gözü götürməyən qüvvələr daima bizə qarşı müharibələr aparıblar. Əziz şagirdlər, tariximiz müharibələrlə də zəngindir. Düzdür, bizim xalq sülhsevər, mülayim, qonaqpərvər olsa da, amma məcburən düşmənlərlə müharibələr aparmışıq. Xalqımızın qarşılaşdığı ən pis dövlətlərdən biri də Ermənistandır. Düşmənlərimiz içində ən pisi də bax elə bu dövlətdir. Azərbaycana, xüsusilə Qarabağa sahib olmaq istəyən ermənilər 1988-ci, 2020-ci illərdə bizə qarşı ədalətsiz müharibələr apararaq Qarabağımızı işğal etmişlər. Söz sözü təkər, 8 may 1992-ci ildə ən gözəl şəhərimizi, Şuşanı işğal etmişlər. Ermənilər ona görə Qarabağı hədəf götürürdülər ki, çünki bu torpaq Azərbaycanımızın kökü, təməli sayılırdı. Azərbaycan dövləti öz ordusunu gücləndirdikdən sonra öz doğma Qarabağımızı azad etmək üçün 2020-ci il 27 sentyabrdan 10 noyabra qədər 44 günlük zəfər müharibəsi apararaq Ermənistanı məğlub etdi. Tariximizə vətən müharibəsi kimi düşən bu hadisə hamımızın gözü qarşısında fəxarət hissi ilə nəticələndi. Dəmir yumruq adlı hücum planı ilə başlayan bu savaşda Ali Baş Komandanımız və ordumuz Qarabağı azad etdi. Qarabağ bölgəsində yerləşən 11 rayonumuzu ilk olaraq
4 oktyabrda Cəbrayıl, ardınca digərlərini və sonda isə 1 dekabrda Laçını işğaldan azad etdik. Əziz uşaqlar, qələbə bizə yaraşır. Bu qələbənin qazanılmasında asan olmayıb. Bu vətən müharibəsinin özəlliklərini sizlərə çatdırıram. Burada xalq axıra kimi ordumuza dəstək oldu. Döyüşlərdə çoxlu könüllülərin iştirakı, ordumuz dayanmaq istəmirdi. Ali Baş Komandanın hərbi geyimdə fəallığı və millət olaraq birliyimiz. Biz anlamalıyıq ki, bu heç də asan başa gəlmədi. Ölkəmiz 3000-ə yaxın şəhid verdi. Allah onlara rəhmət eləsin. Çoxlu yaralı qazilərimiz və əsgərlərimiz oldu. Allah onlara şəfa versin. Azərbaycan öz həyatı boyu bu insanlara borcludur. Bu zəfər müharibəsindəki qələbəni bizə yaşatdıqları üçün şəhidlərimizin ruhu qarşısında və sağ qalan əsgərlərimizin həyatları qarşısında baş əyirik. Biz öyrəşmişdik, işğal günlərinin təbliğatını aparmaq və düşmənə nifrət hissi aşılamaq üçün tədbirlər keçirək. Təəssüflə qeyd etməliyəm ki, biz keçən bu illərdə şəhər və rayonlarımızın işğal gününü kədərə yada salırdıq. Ali Baş Komandanımızın rəhbərliyi ilə və igid zabit əsgərlərimizin qəhrəmanlığı nəticəsində həmin şəhər və rayonlarımız işğaldan azad olması günləri gürür hissi ilə qeyd edirik. Və bu, əbədi olaraq qalacaq. Diqqətinizə görə çox sağ olun. Səhnəyə Rıza müəllimi dəvət edək. Əziz toplantı iştirakçılarım, hörmətli qonaqlar, dəyərli şagirdlərimiz, bugün biz bura əlamətdar bir gündə toplaşmışıq. Səfər gününü qeyd edirik. Ordumuzun qələbə çaldığı günü qeyd edirik. Bugün öz əlamətdarlığı ilə bir daha seçilir. Hamımızın bildiyi kimi mayın 10-da ulu öndərimiz Heydər Əliyevin 98-ci il dönümüdür. Onun apardığı məqsəd yönlü siyasət nəticəsində ordu quruculuğunda aparılan işlər, ölkənin iqtisadiyyatının qaldırılmasında görülən işlər və 1994-cü ildə bağlanan əsrin sülh müqaviləsi Azərbaycanımızın inkişafına təkan verdi. Və bu qələbələrin qazanmağında əzəli bünövrəsi ulu öndərin müdrik siyasəti nəticəsində qoyuldu. Və bugünkü xoş günlərə görə biz onun siyasətinə, ona minnətdar olmalıyıq. Və o, həmişə xalqımızın qəlbində yaşayacaqdır. Və eyni zamanda nəzərinizə çatdırım ki, bugün may ayının həm də 9-u Böyük Vətən müharibəsində faşizm üzərində qələbənin il dönümünü qeyd edirik. Bizim kəndimizdən Böyük Vətən müharibəsində 300-ə yaxın kənd sakinimiz iştirak edir, vətəndaşımız iştirak edir. Və onlardan 100 nəfərinə yaxın geri qayıtmayıb, şəhid olurlar. Biz bugün qələbəmizə görə həmin o əcdadlarımıza minnətdarıq. Çünki biz onların evladlarıyıq və bugün onların evladları Qarabağda, Qarabağımızın azad olunmasında Ulu Ali Baş Komandanın rəhbərliyi ilə uğurlar qazandılar. Qələbə qazandıq, mənfur düşmən üzərində qələbə qazandıq. Və bugün bu məclisimizdə əlbəttə biz hamısın bu pandemiya şəraitinə görə dəvət edə bilmədiyi qazilərimizi, vətən müharibəsi iştirakçılarını, biz onların qarşısında baş əyirik. Onlara öz minnətdarlığımızı bildiririk. Bildiyimiz kimi bizim də kəndimizdə 93-cü il müharibəsində şəhidlər verdik. Bayatın Xancanov və Çoşkun Rəhimov. Əlbəttə biz onları da unutmamalıyıq və hər birimiz, hər bir şagird vətənpərvər ruhda böyüməlidir. Biz bunları sizə həmişə demişik, deyirik və bundan sonra da şəhidlərimizi biz heç vaxt unutmayacaq. Onları yada salmalıyıq, onların həyatı ilə keçdiyi döyüş yolu ilə tanış olmalıyıq. Bayatın Xancanov mənim qardaşımdır, 93-cü ildə şəhid olub və Çoşkun Rəhimovun qardaşı Nahid də bugün bu məclisə dəvət etmiş, iştirak edir. Yəni biz bu qəhrəmanlarımızla fəxr edirik. Yəni biz köklərimizin, nəslimizin, ümumiyyətlə hamının
necə deyirlər, onların işini bizim gənclər davam etdirir. Məsələn, mən qeyd eləmək istəyərdim, 44 günlük müharibədə bizim qazilərimiz oldu. Qabil Seyfullayev yaralandı, Həsənli Samir, sonra Həsən Ağa Mirzəyev burada iştirak edir, sonra Qasımov, Nihat, səhv eləmirəmsə, bunlara biz ön minnətdarlığımızı bildirir və bunların hər biri medallarla təltif olurlar. Onların zəhmətini Ali Başkomandan İlham Əliyev qiymətləndirib, dəyərləndirib, onları medallarla təltif ediblər. Bir daha onlara, burada iştirak edənlərə, burada iştirak edən Mirzəyev, Həsən Ağa, Həsənov Sultan, Zəyev təmasib iştirak edir, onlara minnətdarlıq bildirir. Bütün şəhidlərimizin qarşısında baş əyirik. Və nəzərinizə çatdırım ki, əziz uşaqlar, həm də bizim rayonumuzda vətən müharibəsi qəhrəmanı Biləş kəndindən intiqam əsgərliyi də burada qeyd edilmək yerinə düşər. Yadınızdadırsa, onun qardaşı 2016-cı il aprel müharibəsində şəhid olmuşdur. Bütün şəhidlərimizə Allahdan qəni-qəni rəhmət diləyirəm və bütün bu gün biz burada sərgi hazırlayıb şagirdlərimiz, bütün şagirdlərimizə, müəllimlərimizə, bu fəal iştirak edən müəllimlərimizə öz təşəkkürümü bildirirəm. Arzu edirəm ki, bu ənənələr bir də davam edəsin və biz bundan sonra da həmişə şad günlərdə, xoş günlərdə görüşək. Sağ olun, diqqətinizə görə. Çıxış üçün sözü Rəhimov Nahidə verək. Hamınızı salamlayıram. Bugünkü Zəfər sərgisinin hazırlanmasında kimlərin əməyi varsa hamına minnətdarlığını bildirirəm. Dünya müsəlmanlar üçün əziz gün olan Ramazan bayramını da hamınızı salamlayıram. Bir daha gördük. Həqiqətən də sərginin açılışı çox gözəl, möhtəşəm. Bu müsəbçə müəllimlərinə, şagirdlərinə öz minnətdarlığımı bildirirəm. Hər şey yerindədir. Xüsusilə qeyd etmək istəyirəm ki, bugünkü bu məclisə çox sağ olun ki, vətən müharibəsində iştirak edən bəzi müsahibçi qazilərinin iştirakçılarını dəvət eləmişsiniz. Ümumiyyətlə, vətən müharibəsində bilirsiniz ki, müsahibçi kəndindən də, ümumiyyətlə, Masallı rayonundan 800-dən artıq əsgər və zabit yollanmışdır. Onların içində müsahibçilər də 50-dən artıq olmuşdur. Yenə də hamısından yaralılara şəfa, digərlərini də Allahdan mətərd edər. Arzulayıram ki, öz məqsədlərinə çatsınlar. Ümumiyyətlə, bugünkü günün 8-i may günü, 28 il ərzində həmişə bu günü biz kədər günü kimi qeyd eləmişik. Nəyə görə ki, 1992-ci il 8-i mayda Şuşa şəhəri işğal olunmuşdur ermənilər tərəfindən. Ancaq bugünkü gün, 2021-ci ildə, bu gün bütün biz xoş tərəfi odur ki, 2020-ci il noyabr ayının 8-də bu işğala son qoyuldu. Möhtəşəm Azərbaycan ordusu və Ali Başkomandanın şücaət nəticəsində Şuşa şəhəri ermənilərdən işğaldan azad olundu və bu işğaldan azad olan Şuşa şəhərinin, necə deyirlər, dünya mediasında xüsusi qeyd olundu ki, Şuşa şəhərini bilirsiniz ki, indi orada olanlar bilir, Şuşa şəhəri düzənli yerdir, dağlı bir şəhərdir. Oranı çox çətinliklə, yəni yol olmadan o şəhəri işğaldan azad etdilər. Ona görə Azərbaycan ordusu mükəmməl bir ordudur. Dünya tərəfindən möhkəm əsgərləri, zabitləri olan bir ölkə kimi tanınır. Yenə də deyirəm, bugünkü gün yenə zəfər sərgisinin asılması çox xoş oldu. Sabah 9 may günü bizim Böyük Vətən müharibəsinin qələbəsində 76-cı il ötür. Sabah ümumiyyətlə biz Masallı rayonunda 1-ci Qarabağ müharibəsinin şəhidlərinə də necə deyilər, şəhidlər xiyabanı böyük günə yox idi. Sağ olsun bizim millət vəkilimiz məşhur müəllim və icra başçımız Şahin müəllim. Sabahki gün Qəhrəmanlar Parkında, yəqin tanıyırsınız, icra hakimiyyətindən qabağında, Qəhrəmanlar Parkında şəhidlər xiyabanının açılış olacaq. Orada həm 1-ci Qarabağ müharibəsinin şəhidlərinin, həm də vətən müharibəsində şəhid olanların adları orada qeyd olunur. Sabah yanı oranın açılışıdır. Yenə də deyirəm, hamısı təbrik edilən bu gün münasibətilə və hər dəfə burada təbrik keçirəndə, qələbə günündə, xoş günlərdə keçirəndə. Diqqətinizə görə çox sağ olun.
5 yaş sınıf zakirdi Həsənova Fizlənin təqdimatında gözəl bir şiir deyilək. Gəlişinlə qurtulubdur bu vətən. Sən oldun bu xalqa ümid və güvən. Sən oldun dar gündə köməyə yetən. Ulu bir sərkərdə, ulu bir öndər. Ucaltdın hər yerdə bayrağımızı. Yazdın tarixə ad sanımızı. Tanıttın dünyaya varlığımızı. Ulu bir sərkərdə, ulu bir öndər. Olacaq ki, Noruz bayramını bir dəfə sada keçirdəcəyik. O bilsin Bakında, o bilsin Kəlbəcərdə, o bilsin Ağdamda, o bilsin Füzulidə, o bilsin Kəlbəcərdə, Rəngilanda, Qubatlıda. Bugün Noruz bayramını gidir düzündə qeyd edərkən gurur hissiyle deyirəm. Şuşa sən azadsan, Şuşa Azərbaycandır, Qarabağ Azərbaycan. Hal-hazırda bizim məktəbdə Gəlçay məktəbinin kollektivi iştirak edir. Gəlin onlara söz verək. Əvvəla hər birinizi salamlayıram. Aytan müəllimə də təşəkkür edirəm bizə dəvət elədiyinə görə. Bugün 8 may həmişə Şuşanın işğal gününü qeyd edirdik, amma bu günləri sevinclə artıq bu günü qeyd etmirik. Çox şükür ki, Şuşa artıq azaddır. Və bu münasibətlə, 9 may münasibətlə və gün bayramı münasibətlə hər birinizi təbrik edirəm. Sağ olun, təşəkkür edirəm. Qeyd məntəqələrini azad edin. Cəbrayıl şəhəri. Azad edilib. Zəngilan şəhəri. Qubadlı şəhəri. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Qarabağ